20 yanvar qanlı faciəsindən artıq 34 il ötür. Həmin dəhşətli insanlığa xas olmayan hadisələr sanki dünən baş vermişdi. Qanlı gecədə sinələrini düşmən gülləsinə sipər edən, ayaqdan başa qədər ən müasir silah-sursatla təchiz olunmuş İmperiya ordusunun qarşısına əli yalan çıxan mərd oğul və qızlarımız bugün hər kəsin ziyarətgahına çevrilmiş şəhidlər xiyabanında uyuyurlar. Qısımqayı şəhər şəhidlər xiyabanında izdiham yaşanır. Sakinlər qəhrəmanlarının ziyarətinə gəlib. Qəhrəman oğul və qızlarımız Azərbaycanın suverenliyi, müstəqilliyi, azadlığı, bugünümüz, ərazi bütövlüyümüzün bərpası uğrunda canlarını qurban verənlərdir. Vaxtilə bu qanlı hadisələrə görə daha çox ağlayıb sızlayır, qəm dəryasına batır, şəhid məzarlarına qərənfillər düzməklə təskinlik tapırdıqsa, indi kədərlənməklə yanaşı ürəklərdə sonsuz qürur hüssü də baş qaldırır. Bugün hər bir vətəndaşımız qalib Azərbaycanda yaşamasından qürur hüssü keçirir. Bu qalibiyyətin əsasını da şübhəsiz ki, 20 yanvar şəhidləri qoydu. Qəşəhər sakinləri hər biri öz qəhrəmanlarının ziyarətinə gəlib.